üste. Haksızdan gayretle hakkını iste. Esir torpaqların kulağı seste. Kalmasın sevinsin. Çemen bağ. Qana qan isteyir kardeş Qarabağ. Ölümün üzünə dik bax, çəkinmə. Düşmənin üstünə əz, çax, çəkinmə. İnanı irəli burax, çəkinmə. Əqidən vurursun özündən qabaq. Qana qan istəyir, qardaş Qarabağ. Dünyaya dünyanın düzünü göstər. Qansıza sən haqqın öz üzünü göstər. Düşmənə gücünü, özünü göstər. Öpsün gözlərindən, qoy